Salam dostlar, hoş gördük hər birinizi. Gəlin, indi Inventory dərsinin Revision 2-dəki testlərinin izahını həyata keçirdək. Birlikdə oxuyub başa düşməyə çalışaq. 6.1-ci testin izahı ilə başlayaq. 6.1-ci testdə nə deyir? The inventory value for the financial statements of Global Corporation. Global korporasiyasının inventory qiymətləndirilməsi, inventory-nin value edilməsi. 30 iyun 2013-cü il tarixində bitən period üçün was based on the inventory count on 7 July 2013. Deyir ki, 7 iyul 2013-cü il tarixindəki inventory qiymətləndirilməsinə əsaslanırdı. Yəni elə bil ki, 30 iyun 2013-cü il tarixindəki inventory accountunun məbləğinə götürüb 7 iyul 2013-cü ildə olmalı olan inventory accountunu yazmışıq. Inventory accountunun məbləğini yazmışıq. Məsələ budur. İndi buyurur, which gave total inventory value 950 min. Hansı ki, belə deyək, 950 min olma 950 mindir bu məbləğ. Və buyurur ki, iyunun ayının 30-undan 7 iyul 2013-cü il tarixinə qədər, yəni bu 7-8 gün ərzində aşağıdakı transaksiyalar baş veribdi. Gördüyünüz kimi. İndi buyurur ki, əslində 30 iyun 2013-cü il tarixində hansı məbləğ yazılmalı idi? Məsələ budur. Hansı məbləğ yazılmalı idi? İndi uşaqlar, baxın, mən burada qeyd eləmişəm. 7 iyul 2013-cü il tarixində 7 iyul 2013-cü il tarixində olmalı olan məbləğ gördüyünüz kimi budur. 950 mindir. Gəlin, belə deyək, da gözə daha xoş görünsün deyə bu rəqəmləri bu formada yazılışını həyata keçirdik. Belə. 950 min. Ancaq biz bilmirik ki, 30 iyun 2013-cü il tarixindəki inventorinin məbləği nə qədər idi? Sadəcə götürüb 7 iyul 2013-cü il tarixinin inventorisini yazmışıq 30 iyun 2013-cü il tarixinin inventorisi üçün. İndi bu tarixdəki inventorini, doğru inventorini tapmaq üçün gərək bu iki tarix arasındakı əməliyyatlara göz gəzdirək və bu məbləğdən doğru məbləğə qayıdaq. İndi baxaq, 11.750 purchase of goods olub bu iki tarix arasında. Yəni, ambara nə qədər mal daxil olub? 11.750 mal daxil olubdur. Qeyd edirəm burada, purchase of goods 11.750. Gördüyünüz kimi, yəni 30 iyun 2013 tarixindəki inventory nə idisə, onun üzərinə 11.750 inventory gəlib. Ondan əlavə, sale of goods olubdur, mark up on cost 15%. Yəni, götürüb malların bir hissəsini ambardan çıxardıb satmışıq və üstünə 15% də mənfəət qoymuşuq. Diqqət edin, mark up on cost-dır. Deməli, bu məbləğ neçə faizdir? 115%-dir. Bu məbləğin neçə faizini tapmaq lazımdır? Bu 115%-in, elə bil ki, 14.950 olan ədədin 100%-ini tapmaq lazımdır və qəbul eləmək lazımdır ki, satışın maya dəyəri həmin ədəd olubdur və həmin ədədi ambardan çıxmış inventory olaraq qəbul eləmək lazımdır. O hesablamanı isə gördüyünüz kimi burada həyata keçirmişik. Ona isə cost of goods sold deyək. Cost of goods sold. Belə deyək, 13.000. Hesablamanı həyata keçirsəz, məbləğ sizə 13.000 verəcək. Cost of goods sold. Bundan əlavə, belə deyək, 13.000-ə mən necə gəlib çıxdım? Məsələ budur. 13.000-ə baxın, bu formada gəldim çıxdım. Hesablamanı burada görə bilərsiniz. 115%-i 14.950 olan ədədin 100%-i 13.000-dir. Və 13.000-in hesablamasını da özünüz tənasib qurub həll edə bilərsiniz. Və yaxud da götürüb, burada mənim elədiyim kimi, birbaşa 14.950-ni 115%-ə bölə bilərsiniz. Bu belə. 13.000-i ambardan çıxmış mal olaraq qəbul edirəm. Bundan əlavə isə goods returned by Global Corporation to supplier. Eyni zamanda Global Korporasiyası ambardakı malların bir hissəsini götürüb supplier-ə qaytarıbdır. 1500 dəyərində. Deməli, eyni zamanda da ambarda nə qədər azalma baş veribdir? 1500 görürsünüz. Onda mənfi olaraq qəbul eləmişəm. Və uşaqlar, İndi məsələ burasındadır ki, bizim ambarımızda 30 iyun 2013-cü il tarixində X qədər mal var idi.
Sonra 11756 geldi, 1501 çıxdı, 13001 çıxdı, əlimizdə 950 qaldı. X nəyə bərabərdir? Adi tənlik, sadə tənlik məsələsidir. Buradan bu tənliyi qursaq, X. Buradan X-i tapsaq, cavab bizə 952750 verəcək. Ona görə düzgün cavab olacaq 952750. İndi isə keçəyin növbəti testinin izahına, 6.2-ci testinin izahına həyata keçirdik. Buyurur ki, which of the following costs may be included when arriving at cost of finished goods when inventory for inclusion in the financial statements for a manufacturing company? İstehsal müəssisəsinin. İstehsal müəssisəsinin, belə deyək, finishing goods-larının. Finishing goods-ların, yəni istehsalı bitmiş məhsullarının. İstehsalı bitmiş mallarının inventorisinin tərkibinə aşağıda verilənlərdən hansıları kost olaraq daxil etmək olar. Yəni, belə deyək, sadə dildə deyək. Siz məhsul istehsal edirsiniz, bu məhsulun maya dəyərini necə müəyyən edəcəksiniz? Həmin məhsula çəkdiyiniz xərclərin cəmi olaraq məhsulun maya dəyərini müəyyən edəcəksiniz. İndi həmin məhsulun maya dəyərinə nələri daxil eləməlisiniz? Carried inwards. Bəli, carried inwards həmin məhsulu alanda çəkdiyiniz yol xərcləridir. Yadda saxlayın, məhsulu təchizatçıdan alırsınız, xam malı deyək ki, təchizatçıdan alırsınız. Həmin o xam malı sizin ambarınıza oturana qədər çəkdiyiniz bütün xərclər, çəkdiyiniz bütün xərclər məhsulun maya dəyərinə daxil ediləcək. Fərqi yoxdur, o xam mal olsun və yaxud hazır məhsul olsun. Onu alanda həmin məhsul ambara oturana qədər çəkilən bütün xərclər məhsulun maya dəyərinə daxil ediləcək. Ona görə carriage inwards daxil edilir, carriage outwards isə daxil edilmir. Niyə görə? Çünki carriage outwards siz məhsulu müştəriyə satanda sizin belə deyək, xərclədiyiniz yol xərcləridir, nəqliyyat xərcləridir, daşıma xərcləridir. Ona görə carriage outwards daxil edilməyəcək. Carriage inwards daxil elədi, carriage outwards eləmədi. Depreciation of factory plant. Belə deyək, factory sözünə fikir verin. Bu istehsalın getdiyi zavodu nəzərdə tutur. Factory plant. İstehsalın getdiyi zavodu. Baxın, istehsalın getdiyi zavodda həmin bina ilə bağlı, binanın daxilindəki proseslərlə bağlı çəkilən bütün xərclər istər depreciation olsun, istər işçilərə verdiyiniz əmək haqqı olsun, istər xam mal xərci olsun, mal material xərci olsun və s. Hamısı məhsulun maya dəyərinə daxil ediləcək xərclərdir. Ona görə də üçü də biz düzgün cavab olaraq qəbul edirik. Dördüncüyə baxaq, finished goods storage costs. Məhsulun istehsalı bitdikdən sonra onu ambara yerləşdirirsinizsə və bununla bağlı ambar xərcləriniz çıxırsa, bu artıq expense-dir. Bu, belə deyək, sizin istehsalı bitmiş məhsulun maya dəyərinə daxil ediləcək xərc hesab edilmir. Niyə görə? Çünki artıq istehsal bitibdir. İstehsal bitəndən sonra çəkilən xərclər belə deyək, məhsulun maya dəyərinə daxil edilmir. Finished goods-lar üçün bu belədir. Yox, əgər birdən olsa xam malı ambarda saxlamış olsanız, yəni hələ üstündə istehsal prosesi gedən hər hansı bir malı ambarda saxlamış olsanız, hansı ki o hazır məhsul deyil, onda ambar xərcləri məhsulun maya dəyərinə daxil ediləcək. Ona görə burada finished sözünə görə biz bunu daxil eləmirik məhsulun maya dəyərinə. Beşinciyə baxaq, factory supervisor's wages. Zavodun, belə deyək, zavodun supervisorının əmək haqqısı. Bəli, bu daxil edilir. Bayaq dediyim kimi, həmin o factory ilə bağlı çəkilən bütün xərclər məhsulun maya dəyərinə daxil ediləcək. Birdən fikirləşərsiniz ki, bəs belə deyək, supervisor deyəndə administrativ xərclər nəzərdə tutulur. Əgər bir administrativ xərc istehsal binası ilə bağlıdırsa, yəni factory ilə bağlıdırsa, onda o həmin administrativ xərc məhsulun maya dəyərinə daxil ediləcək. Ona görə də bizim cavablarımız olacaq 1-ci, 3-cü və 5-ci variantlar və doğru cavab olacaq C bəndi. İndi isə 6.3-cü testin izahına keçək. The closing inventory at cost of a company at 31 yanvar 2013-cü ildə amounted 284.700. Nə gözəl. Buyurur ki, closing inventory 31 yanvar 2013-cü il tarixində bu qədər idi. Closing inventory-miz bu qədər. The following items were included at cost in the total. Baxın, bu include sözünə fikir verin. Bu, vacib sözdür. İndi izah edəcəm niyə. Buyurur ki, bizim inventorimiz ilin sonunda bu qədərdir.
Ancaq inventorinin tərkibində, bu inventorinin tərkibinə daxil olan aşağıdakı itemlər var. Hansı ki o itemlərlə bağlı problemlər var. Baxaq görək nə problemlərdir. Gəlin onu Excel-də bu formada yazıq. 6.3-cü testdə. Məsəl üçün, birinci item. Birinci itemdə buyurur ki, 400 dənə quad var. Nə gözəl, 400 dənə unitimiz var. Sonra buyurur ki, hər birinin belə deyək, kostu 80-dir. Cost per unitdə qeyd eləyək, 80 olsun, 80 dollar, əla. And normally sold 150 dollar. Yəni, normal satış qiyməti isə, normal selling price 60 dollardır. Belə deyək, bunların maya dəyəri 400 unitin 80 dollardan total kostu 32 mindir. Total normal satış qiyməti isə 60 mindir, əla. Belə deyək, owing to a defect in manufacture, belə deyək, manufakturadakı defektə, yəni istehsaldakı defektə görə, they are all sold after the reporting date, 50% of their normal price. Belə deyək, reporting date-dən sonra onlar, belə deyək, öz qiymətinin 50%-nə satıldı. İndi reportingin sonunda biz onları maliyyə hesabatında götürüb, period bağlamayıbsa, periodu bağlamamışıqsa, biz onları maliyyə hesabatında götürüb, kostunu 32 min olaraq tanıya bilmərik. Hamısının kostunu. Çünki onların satışından gələn gəlir belə, 30, maksimum 30 min eləyər. Maksimum 30 min eləyər, şey olur. Çünki birinin satış qiyməti neçədir? Birinin satış qiyməti normalda 150-dir, ancaq yarı qiymətə satmışıq 75-ə. 75-i də götürüb 400-ə vursa, bu bizə verəcək 30 min. Hansı ki, kostun özü belə eləmir. İndi, selling expense-lər də var. Selling expense-ləri də nəzərə alsaq, hansı ki, o satış qiymətinin, yəni aktual satış qiymətinin 5%-dir. Gələn gəlirin, proceeds gəlirdir. Gələn gəlirin 5%-dir. O expense-ləri də hesablayaq. Expense-lərimiz 1500 verir bizə. Yəni satış qiymətinin 5%, aktual satış qiymətinin, yəni 30 minin 5%-i 1500 verir bizə və biz götürüb NRV hesablayırıq. Aktual satış qiymətindən, yəni faktiki olaraq bunlar neçəyə satılacaq? Çəkəcəyimiz xərcləri çıxırıq. Gələcək gəlirlərdən çəkəcəyimiz xərcləri çıxırıq və bizim net gəlirlərimiz olacaq 28.500. Yəni biz bu 4400 dənə mala görə əldə edəcəyimiz pul gəlirini və xərcini nəzərə alanda 28.500 olacaq. Əldə edəcəyimiz gəlir bu olacaq. İndi isə biz bunu maliyyə hesabatında 32.000 yazmışıq bunlar. Ancaq onlar əslində bizə maksimum gətirəcəyi pul 28.500-dür. Deməli biz onu gərək hal-hazırda 32.000 olaraq tanımayaq. 28.500 olaraq tanıyaq ki, biz zərərə düşməyək inşallah. Gələcəkdə zərərə düşməyək. Və indidən biz bunu biliriksə ki, bu 32.000 yazdığımız mallar 28.500 gəlir gətirəcək maksimum və biz gələcəkdə zərərə düşəcəyik. Onda bəri başdan biz onları 32.000 yox, maliyyə hesabatında 28.500 olaraq tanıyırıq ki, bizim zərərimiz və yaxud gəlirimiz gələcəkdə sıfır olsun. Və buna deyirlər prudence konsepsiyası. Yəni bunun təməlində duran prinsip prudence konsepsiyasına əsaslanır. Ona görə biz nə edirik? Həmin o 400 dənə mal 284.700-ün daxilində olduğuna görə götürüb 284.700-ün tərkibinə daxil elədiyimiz 32.000 məbləği 284.700-dən çıxırıq və üzərinə doğru qiyməti 28.500-ü əlavə edirik. Baxın, burada gördüyünüz kimi 32.000-i mən çıxacam və 28.500-ü əlavə edəcəm. Uşaqlar, 32.000-ə çıxacam, 28.500-ü əlavə edəcəm. Və alacağım 281.200. Correct closing inventory birinci itemi nəzərə alanda 281.200 verməlidir. Gəlin, indi ikinci itema baxaq. Görək, ikinci itemda nə buyurur bizə? 800 dənə skirt var. Hansı ki, onlar da bu closing inventory-nin tərkibinə daxil edilibdir. Bu 800 dənə skirtin. Which had cost 20 dollar. Hərəsinin dəyəri 20 dollardır. Baxın burada 800 dənə hərəsinin dəyəri 20. Total cost əlmalıdır nə qədər? 16 min. İndi buyurur ki, these two were found to be defective. Bunlar defective hesab edilib. Remedial work in February 2013 cost 5 dollar per skirt.
Yəni hər belə deyək, eskörtə görə 5 dollar təmir işi gedibdir, bərpa işi gedibdir, remedial work, bərpa işi gedibdir üzərində 5 dollarlıq və 800-ü də 5 dollara vuracağıq. Eyni zamanda da satış xərclərimiz çıxıbdır. Onlar da 800 dollardır. 805 dollara vuracağıq və bundan əlavə xərclər, yəni 800 dollar da üstünə gələcəyi satış xərclərinə. Və bizim total xərclərimiz olacaq, selling expense-lərimiz və s. 4800. 4800 total xərclərimiz olacaq. Və biz bunu normalda bazarda satsaq, görürsünüz, they were sold for 28 dollar each. Burada belə deyək, aktual satış qiyməti verir bizə yalnız və demir ki, aktual satış qiyməti ilə belə deyim, normal satış qiyməti arasında nəsə fərq var. Onda elə aktual satış qiymətini də normal satış qiyməti olaraq qəbul edirik uşaqlar və 28 dolları götürüb 800-ə vuranda biz alırıq 22400 və 22400-dən də NRV-ni hesablamaq üçün götürüb çəkdiyimiz total xərclərin hamısını çıxsaq 17600 alırıq və 17600 16000'den böyük olduğuna göre, yani NRV kostdan böyük olduğuna göre götürüp kostu NRV ile tanımlığa ihtiyacı yoktu. Elə kostu olduğu kimi saxlamaq lazımdı. Ona göre bu closing inventory'ye heç bir değişiklik eləməyəcəyik. Hansı ki tərkibində 16000 var bu closing inventory'nin. Ona göre bu closing inventory'ye ikinci itemle bağlı heç bir değişiklik eləməyəcəyik. Elə olduğu kimi de saxlayacağıq. Ve biz buradan bu nəticəyə gəlirik ki, NRV hesaplanan zaman inventory, NRV'si hesaplanmış malları üçün mallardan gedir söhbət. Inventory, NRV ve kostdan kiçik olan ilə qiymətləndirilir. Burada məsəl üçün kiçik olan 16000 oldu. Burada isə kiçik olan NRV oldu 28500. Bunu olduğu kimi saxladıq, dəyişmədik. Bunu isə buna görə isə adjustment elədik biz. Və bizim correct closing inventory-miz uşaqlar. Correct closing inventory-miz olduğu 281200. Bizim doğru cavabımız olmalıdır nə? B bəndi. 281200. İndi isə keçək 6.4-cü testin izahına. 6.4-cü testdə belə deyək, buyurur ki, a company values its inventory using the first in first out method. Yəni FIFO metoduyla şirkət öz inventorisini qiymətləndirir. 1 may 2012-ci il tarixində kompaniyanın 700 dənə mühərriki var idi. Yəni inventory mühərrikdi. Inventory-də hansı ki hər birinin dəyəri 190 dollardır. Gəlin onu qeyd edək. Baxın, burada 1 may tarixində 700 dənə əlimizdə inventory var. Hər birinin dəyəri 190 dollardır və total price də nədir? Şalı. Total price da 700-ü götürüb 190-a vursaq 133000 verəcək bizə. Gəlin bunu da belə deyək, biraz elə şəkildə salaq ki, gözə xoş görünsün və rahat görünsün. Bu formada qeyd eləyək və oxumaq rahat olsun deyə. Eyni zamanda bu iki rəqəmi də nəzərə almaq lazımdır. Bəli, 133000. Bundan əlavə nələr baş verib aprel ayı ərzində? Görürsünüz, during aprel 2013-cü ildə aşağıdakı alış-satışlar olubdur. Daha doğrusu 30 aprel 2013 tarixində bitən period üçün. İyulun 1-i, 1 iyul. Yəni may ayından sonra 1 iyulda 500 dənə mühərrik almışıq. Hər birinin dəyəri 220-dir. 500 dənə mühərrik, hər birinin dəyəri 220. Eləmi? Verdi bizə nə qədər? Bu qədər. Əla. İndi 1 noyabr tarixində isə biz 400 dənə mühərriki satmışıq. Baxın, 1 noyabr tarixində 400 mühərriki satırıq. İndi bu first in, first out metodu olduğuna görə biz bu 400 dənə satdığımız mühərriki ən əvvəl, ən birinci aldığımız və yaxud əlimizdə olan inventordan çıxacaq. Ən birinci ambara daxil olan inventordan çıxacaq. Yəni bu 700-dən bu 500-ü qatmayacaq. Çünki bu 500 sonradan gəlib. Və 700-dən 400 çıxacağıq. Qalıq olaraq uşaqlar, əlimizdə nə qalacaq? Qalıq olaraq.
qalıq olaraq əlimizdə 300 dənə 190 dollarlıq, yəni 700-dən 400 çıxdım, əlimdə 300 qaldı, görürsünüz. 300 dənə 190 dollarlıq inventory qalacaq və 500 dənə də 220 dollarlıq inventory qalacaq. Baxın, first in first out metodu bu formada işləyir, bu prinsipə uyğun olaraq işləyir. Və sonra əlimizdəki qalıq gördüyünüz kimi 300 dənə 190-lıq və 500 dənə də 220-lik inventory-dir, mühərrikdir. Və sonra nələr baş verib? Gəlin baxaq. 2013-cü ildə fevralın 1-i 300 dənə də mühərrik almışıq. 230-dan. Nə gözəl. 300 dənə mühərrik aldıq. Artdı inventorimiz 230-dan. Və sonra nə baş veribdir? 250 dənəsini satmışıq. 250 dənəsini satmışıq anbardan. 250 dənə inventor çıxıb. Bu 250 dənəni, uşaqlar, əlbəttə ki, nəyə demək lazımdır? O 250 dənəni, uşaqlar, birinci ambarda qalan inventorundan çıxmaq lazımdır. Yəni, əlimizdə sonuncu rezidual nə idi? Buydu. Burada 300 dənə var, ən birinci ambara daxil olan. 700-dən 300 qaldı, sonra 300-dən də 250-sini satacaq. Və əlimizdə qalacaq nə? 50 dənə 190 dollarlıq inventory. Sonra 500 qaldı yenə yerində 220-li və 300-də 230-luq inventory. Və bu inventoryləri də hesablayanda hər birini öz qiymətinə uyğun olaraq 50-ni 190-a, 500-i 220-yə, 300-i 230-a hesablayanda və cəmləyəndə əlimizdə qalan total inventory olur 188.500. Baxın, first in, first out metodu bu formada işləyir və burada satış həyata keçən zaman satış qiymətləri var idi, görürsünüz. Bu satış qiymətlərini də qeyd eləmişəm mən. Ancaq bu satış qiymətləri faktiki olaraq burada heç bir rol oynamır. Yəni, cavab tələb olunan cavabda bu satış qiymətləri bizə lazım deyil. Bizim işimizi görür. Ona görə də biz yalnız fokuslanırıq nəyə? Inventorinin kostuna. Bu qədər dostlar. İndi isə keçək 6.5-ci testin izahına. 6.5-ci testdə isə belə deyək, true false-dur. Sadəcə olaraq true false-u correct, incorrect ilə əvəz ediblər. Buyurur ki, according to IAS 2 inventories. Yəni, 2 nömrəli standarta uyğun olaraq aşağıdakı verilənlərdən hansı doğru, hansı anıdılar isə doğru deyil. Oxuyaq birinci cümləni. Inventory items are normally to be valued at higher of cost and net realizable value. Bayaqçı net realizable misalından da yadınızda qalıbsa, higher deyil, lower olan ilə qiymətləndirilməlidir uşaqlar. Higher ilə deyil, lower olan ilə qiymətləndirilməlidir. Ona görə bu incorrectdir, bu variant incorrectdir. The cost of goods manufactured by an entity will include materials and labor. Overhead costs cannot be included. Buyurur ki, istehsal olunan malların kostuna, yəni maya dəyərinə yalnız və yalnız material xərcləri və işçi xərcləri daxil ediləcək və overhead costlar daxil edilməyəcək. Bu yanlış bir fikirdir. Overhead costlar da həmçinin daxil edilir. Ona görə bu variantımız da incorrectdir uşaqlar. LIFO ilə bağlı görə nə deyir? LIFO cannot be used to value inventory. Əgər söhbət belə deyək, financial accounting-dən gedirsə, bəli, bu cavab doğrudur, correctdir. Əgər biz bu suala financial management-də rast gəlsəydi, bu incorrect olardı. Çünki financial management-də istənilən metoddan, yəni FIFO, AFCO, LIFO metoddan istifadə eləmək olar. Çünki hazırladığınız, tərtib elədiyiniz hesabat rəhbərliyə təhvil verəcəyiniz hesabatdır. Nəinki, ictimaiyyətə açıqlanacaq hesabat. Selling prices, dördüncüyə baxaq. Less estimated profit margin may be used to arrive at cost if this gives a reasonable approximation to actual cost. Buyurur ki, satış qiymətindən estimated profit margin, yəni qiymətləndirilmiş profit margini çıxsaq, tutalım ki, profit margin nə qədər qoymuşuq? 20% qoymuşuq və satış qiymətimizdə 1000-dir. Onda biz, belə deyək, 20% azaltsaq bu satış qiymətini, nəyə gəlib çıxarıq? 800-ə, onda bu 800 bizə nə verir? Satışın maya dəyərini verir. Burada da eyni şey deyir. Deyir, bax, bu metoddan istifadə edib, təxmini olaraq, aktual kosta, yəni faktiki kosta gəlib çıxa bilərsiniz. Bu da bir metoddur və bu variant da correctdir. Ona görə 6.5-i də biz doğru cavab olaraq qəbul edirik uşaqlar. İndi isə keçək 6.6-cı testin izahına.
6.6. testdə buyurur ki, company with an accounting date of military physical check inventory leading to an inventory value cost is date. Hello. 6.6. test. Bayaq həll elədiyimiz, Deyən mən qayıdım həmin testdə. Baxın 6.1. testdə bənzərdir. Yəni, eyni qaydada həll olunacaq bir testdə, 6.6. test. Gəlin, birlikdə həll eləyək. Amma sadəcə olaraq burada verilən itemlar daha çoxdur. Gəlin, həll eləməyə çalışıq və sürətli həll eləyək. Çünki artıq bu tip misalı həll eləmək təcrübəsində sahibiz sizlə. A company with an accounting date of 1 oktyabr. It carried out a physical check of inventory on 4 noyabr 2013. Əla, bildik ki, 4 noyabr 2013-cü ildəki inventory götürüb yazıbdılar 31 oktyabr tarixindəki inventory olaraq. Və bu yanlışdır. Həmin inventory də nə qədərdir? 483.700. Gəlin indi 6.6. testdə 4 noyabr tarixində 483.700-lü inventory götürüb bunu yazıblar 31 oktyabr üçün və səhv yazıbdılar. İndi biz 31 oktyabrda doğru olan məbləğin nə olduğunu tapacağıq. Sadəcə olaraq bu iki tarix arasındakı verilənləri nəzərə alaraq 483.700-dən x-ə qayıdacağıq. Baxaq indi, davam eləyək. Birinci verilənə nəzərə alaq. Goods costing 38.400 were received from suppliers. Yəni 38.400 malı təchizatçılardan qəbul eləmişik. Bu alış deməkdir. Yəni purchase-lərimiz nə qədər olubdur? 38.400. Yəni anbarımızda mal nə qədər artıbdır? 38.400x üstə gələk 38.400. İkinci olaraq goods that had cost 14.800 were sold for 20.000. Bu mənə maraqlı deyil. Mənə maraqlı olan nədir? Mənim anbarımda nə qədər azalma baş verir? Ona görə məhsulun kostuna baxacaq. Amma anbarda inventory-nin kostu 14.800 azalıbdır. Deməli, cost of goods sold olaraq anbardakı inventory 14.800 mənfi qeyd edirəm burada 14.800 azalmışdır. Bu belə. Bundan əlavə, üçüncüyə baxaq. A customer returned in good condition some goods which had been sold to him in October for 600 and which had cost 400. Belə deyək, müştəriyə satdığımız mal isə geri qayıdıbdır. Hansı ki, yaxşı vəziyyətdədir. Some goods which had been sold to him Oktyabr ayı ərzində baş verib hadisə, biz onu 600-ə satmışdıq. Məhsulun kostu isə 400 idi. Belə çıxır ki, biz anbardan 400-lük inventorini silmişdik. İndi isə o 400-lük inventori bizə geri qayıdır. Yenə də deyirəm, satış qiyməti burada eynən 2-də olduğu kimi, 3-də də bizə satış qiyməti maraqlı deyil. 400 anbardakı inventorini nə eləmək lazımdır? Artırmaq lazımdır. Müsbət olaraq qəbul edirəm uşaqlar. Bu belə. İndi davam eləyək. Yenə dördüncüyə baxaq. The company returned goods that had cost 1800 in October to the supplier and received a credit note from them. Buyurur ki, bizim şirkətimiz, hansı ki anbardan sözü gedən şirkət, 1800 dəyərində malı geri qaytarıbdır. Yəni, purchases returns-dur bu. Purchases return nə qədərdir? 1800. Ona görə anbarda da 1800 azalma baş veribdir. İndi x üstə gələk bu, çıxılsın bu, üstə gəl bu, çıxılsın bu, verib 483.700. İndi x burada nəyə bərabərdir? Hesablamanı tənlik formasında həyata keçirdəndə 461.500 olur. Cavabımız oldu 461.500. Bu qədər sadəcə olur. İndi isə 6.7. testin izahını həyata keçirdik. Bu testin belə qısa olmağına baxmayın, mən bunu nəzər izah eləməyəcəm. Mən bunu maliyyə hesabatı, SPL hesabatı üzərindən izah eləyəcəm sizə. Baxın indi uşaqlar, 6.7. testin izahını həyata keçirdik. Birinci il, birinci period və ikinci period. Birinci il, ikinci il. Birinci ilin maliyyə hesabatını görürsünüz burada və ikinci ilin maliyyə hesabatını görürsünüz burada. Birinci ildə bizim, daha doğrusu SPL hesabatlarından söhbət gedir. Birinci il ərzində bizim satışlarımız olub deyək 10 milyon. Satışımızın maya dəyəri olubdur 6 milyon. Gross profitimiz olubdur 4 milyon, xərclərimiz olubdur 1 milyon və net profitimiz olubdur 3 milyon. 10 milyon çıxılsın 6 milyon verir bizə nə? 10 milyondan 6 milyon çıxanda uşaqlar bizə verir, əlbəttə ki, bizə verir.
necə deyək? Hesablamanı buradan düzgün həyata keçirdik. Əsas odur ki, gözə düzgün görünsün. 10 milyondan 6 milyon çıxanda 4 milyon gross profit alırıq. Bundan əlavə bizim 1 milyonda expense-imiz var və 1 milyon expense-imizi də düzgün nəzərə alaq və hesablamanı da düzgün aparaq burada. Və 1 milyon expense-i də çıxanda əlimizdə qalır net profit nə qədər? Net profit 3 milyon. Birinci il üçün vəziyyət belədir, gördüyünüz kimi. İndi gəlin ikinci il üçün baxaq. İkinci il üçün bizim 12 milyon satışımız var. Satışımızın maya dəyəri 8 milyondur. Gəlin bunu belə deyək, mənfi olaraq nəzərə alaq və hesablamaya da burada düzəliş eləyək. Belə, 12 milyondan 8 milyon satışın mayarı dəyərinə çıxdıq, 4 milyon gross profitimiz qaldı və 3 milyonda expense-ləri nəzərə alanda bizim əlimizdə qalır net profit nə qədər? Əlimizdə qalır 1 milyon net profit. Aha. İndi hər 2 il ərzində bu satışın maya dəyəri formalaşıbdır və bu 2 il ərzində ardıcıl illər olaraq bu satışın maya dəyərinin formalaşmasında, yəni cost of sales-ın formalaşmasında belə deyək, bir asılılıq var, bir əlaqə var. O asılılıq nədir? İndi fikir verin. Birinci ildə, ilin əvvəlində deyək ki, opening inventory-miz 0 idi. İl ərzində alış eləmişik 9 milyon və əlimizdə ilin sonunda 3 milyonluq inventory qalıb, hansı ki bu inventory account-a gedir ilin sonunda. Və belə deyək, 9 milyonun 3 milyon çıxanda satışın maya dəyəri formalaşır. 6 milyon, o da gelir cost of sales-da oturur. 3 milyon və bu 3 milyon eyni zamanda növbəti ilin opening inventory-sidir cost of sales-ın hesablanması zamanı. Gördüyünüz kimi və 3 milyon purchase-lər, alışlar 8 milyon olur ikinci ildə və closing inventory yenə 3 milyon qalır deyək ikinci il ərzində. İndi 8 milyon cost of sales verir, bu da gəlir oturur burada. Gördüyünüz kimi ikinci ilin SPL hesabatında cost of sales-dir. İndi əgər mən götürsəm bu 3 milyonu səhvən az yazsam nə qədər 300 min? Yəni bura 2 milyon 700 min yazsam uşaqlar. 2 milyon 700 min. Onda nə baş verəcək? Fikir verin. Bu ilin profitinə fikir verin. Görün necə dəyişəcək. Və növbəti ilin profitinə fikir verin. Görün necə dəyişəcək. Bu ilin profiti azalacaq, növbəti ilin profiti isə artacaq. Baxın. Bu ilin profiti 300 azaldı. 300 min azaldı, növbəti ilin profiti isə 300 min artdı. İstəyirsiniz, bir dənə geri verim, məbləğləri bir də görün. 3 milyon, 1 milyon idi. Ancaq mən əməliyyat icra eləyəndən sonra 2 milyon 700 və 1 milyon 300 min oldu. Gördüyünüz kimi. Bu niyə belədir? Çünki burada closing inventory azalanda cost of sales artır bu il üçün. Və cost of sales olur 6 milyon 300 min. Bəyəq isə 6 milyon idi. Və cost of sales-da belə deyək, profiti azaldır axı. Ona görə nəticə olaraq net profiti də azaldır. Və burada closing inventory azalanda növbəti ilində opening inventory-si azalmış olur. Və növbəti ilin opening inventory-si azalanda uşaqlar, növbəti ilin cost of sales-i azalmış olur. Və növbəti ilin cost of sales-i azalanda isə profiti artmış olur. Yəni bax bu asılılığa görə. Yəni bu asılılığı buradan görə bilərsiniz. Bu asılılığa görə bu ilin profitini, əgər bu ilin closing inventory-ni siz underestimate eləsəz, onda bu ilin profiti, net profiti, underestimate olar. Bu ilin növbəti ilin daha doğrusu profiti isə overestimate olar. Ona görə də indi bu sual burada sual olaraq nə deyir? Deyir ki, current year-in financial statement-lərində company-nin closing inventory-si understate olubdur 300 min. Effekti nə olacaq? Əlbəttə ki, bizim də cavabımızdan gördüyümüz kimi bu ilin profiti, current year-in profiti underestimate olacaq. Next year-in profiti isə overestimated olacaq. Daha doğrusu overstated olacaq, belə deyək. Ona görə bizim cavabımız olur burada. C bəndi. Keçək indi isə 6.8-ci testin izahına.
6.8. testdə bundan əvvəl elədiyimiz testlər tipində bir testdir. Ona görə də izahatını sürətli həyata keçirəcəm. Çox vaxtımız almasın uşaqlar. The financial year of Midex Corporation ended 31 əla. Inventory count on yanvar 4, 2012-ci il test. Give a total inventory value bu qədər əla. Uzun sözün qısası. 31 dekabr 2011-ci il tarixində bizim inventorimiz 31 oktyabr, daha doğrusu dekabr. Əla. Onda bu tarixi düzəldək burada. 31 dekabr. Bu qədərdir məbləğ. Və eyni zamanda da digər tarixi də düzəldək. Çünki digər tarix isə 4 yanvardır. 4 yanvar. 4 yanvar. Əla. Bu belə. 31 dekabrdakı məbləği bilmirik nədir. Ancaq 4 yanvardakı məbləğimiz 237.500-dür. Gəl burada da belə gözə xoş görünsün deyə bəzi dəyişikliklər həyata keçirdik. Və digər rəqəmlərə də tətbiq edək bunu. Gözə xoş və oxunaqlı görünsün deyə. Bu formada. İndi isə. Border verək ki, bu iki rəqəmi bir-birindən ayırmaq mümkün olsun. 700 davam edək. Purchase of goods, yəni bu iki tarix arasındakı alışlarımız 7900 olub. Əla, 7900 alışımız olubdur. Deməli, ambardakı malımız 7900 artıbdır. Qeyd etdiyi burada artım olaraq. Və belə deyək, satışlarımız 15000 olubdur. Ancaq gross profit margin olaraq, on sales olaraq 40%. Deməli, bu 15.000-in 60% bizim ambarımızdan çıxan malın maya dəyəridir. Onda biz 15.000-i gördüyünüz kimi 15.000-i vururuq 0.6-ya, 60%-ni tapırıq. Və o da bizə nə verir? 9.000. 9.000 ambarda azalma baş veribdir. Eyni zamanda da goods returned to supplier. 800-lük malı da biz supplier-ə, təchizatçıya geri qaytarmışıq uşaqlar. Və 800-də buna görə ambarda azalma baş veribdir. Nəticə olubdur nə? 527.300. İndi hesablamanı tərsinə həyata keçirdəndə ambardakı malın miqdarı olacaq 529.200. Bu qədər. Bunun misalını da izahı hesab edirəm ki, bu qədər izahat kifayətdir. Bu misal üçün, çünki bundan əvvəldə bu tipli və bundan daha çətin testlərin hesabını həyata keçirtmişik. İndi isə 6.9-cu testin izahını həyata keçirdək. Və gördüyünüz kimi nəzəri sualdır. Oxuyaq bir-bir bütün cümlələri başa düşməyə çalışaq. Which of the following statements about IAS 2 inventories is correct? Verilənlərdən hansı doğrudur? 2 nömrəli standarta əsasən. Production overheads should be included in the cost on the basis of a company's normal level of activity in the period. İstehsal xərcləri buyurur ki, normal fəaliyyət periodu ərzində, fəaliyyət dövrü ərzində İstehsal olunan məhsulların maya dəyərinə daxil edilməlidir. Burada heç bir yanlış fikir yoxdur A bəndində. B bəndini oxuyaq. In determining the cost of inventories. Yəni, inventorların kostunu, mal istehsal olunan malların və yaxud hazır məhsulların kostunu müəyyən edərkən, trade discounts received must be deducted. Bu düzdür. Malı alanda trade discountlar çıxılır. Bu düzdür. Yəni, edilmiş endirimlər. And selling costs must be added. Bu isə səhvdir. Selling costlar, bunlar satış xərcləridir. Satış xərcləri isə heç vaxt məhsulun maya dəyərinə daxil edilmir uşaqlar. Bunu bir mənalı olaraq yadınızda saxlayın. Və selling costlar da expense olaraq silinib gedir SPL hesabatında. Nəinki inventorinin tərkibində, kostunda görürsünüz onu. Selling cost sözünə görə B bəndi səhvdir. C bəndinə baxaq. In arriving at the cost of inventories. Əla. FIFO, LIFO and weighted average cost formulas are acceptable. Yanlış fikirdir. Əgər biz financial accounting-dən söhbət ediriksə və LIFO metodu acceptable-dır deyiriksə, səhv deyirik. LIFO metodu acceptable deyil. Yalnız FIFO və AFCO metodu, weighted average cost formula. Bunlar acceptable-dır. D bəndinə baxaq. It is permitted to value finished goods inventories at materials plus labor costs only without adding production overheads. D bəndi isə A bəndini inkar edir. Ona görə də D bəndi yanlışdır. Düzgün cavab hansıdır? A bəndi. 6.9-cu testin cavabı belə. İndi isə 6.10-cu testin izahatını həyata keçirdik. You are preparing the financial statements for a business.
Sən deyir, maliyyə, bir hansısa bir şirkət üçün müəssisə maliyyə hesabatlarını hazırlayırsan. Əla. The cost of the items in closing inventory is 41.875. Yəni closing inventory deyir, sənin closing inventory'nin 41.875'dir. This includes, yəni bu 41.875'in içinə daxildir. Some items, bəzi itemlar, which cost 1960, hansı ki dəyəri 1960'dır. And which were damaged in transit, hansı ki yolda xəsarət alıbdır. You have estimated that it will cost 360. Deyir, sən bunu qiymətləndirirsən ki, bunun dəyəri 360 olacaq. To repair the items and bu malları bərpa eləməyə dəyəri 360 olacaq. Yəni sənin expense-lərin çıxacaq. And they can be sold for 1200. Yəni bərpadan sonra da 1200-ə satıla bilər. Baxın, burada NRV olduğu şübhəsindəyəm. NRV olduğu qənaətinə gəlmişəm. Gəlin 6.10-cu testi Excel faylda izahatını həyata keçirdək. Bizim kostumuz 1960 idi. Yəni NRV-dən əvvəl. Gördüyünüz kimi. Və aktual satış qiyməti. Yəni biz onları neçəyə sata biləcəyik? Maksimum 1200-ə sata biləcəyik. Və satış xərclərimiz nə qədər çıxır uşaqlar? 360 çıxır. Ona da hesabladıq. NRV-ni də hesablayanda, yəni 1200-dən 360-ı çıxanda əlimizdə qalır 840. İndi NRV-nə baxın və costa baxın. Hansı daha kiçikdir? NRV kiçikdir. Deməli, inventory-ni gərək NRV dəyəri ilə qiymətləndirək. İndi bizim closing inventory-miz 41.875 idi. Və 1960 da bu 41.875-in tərkibinə daxil idi. İndi nə etmək lazımdır uşaqlar? Bu, 41.875-in içindən 1960-ı çıxardıb 840-ı əlavə eləmək. Yəni, doğru məbləğlə həmin inventorinə daxil eləmək lazımdır. Ona görə 41.875-dən 1960-ı çıxırsınız, üstündə 840 gəlirsiniz və cavab sizə verir 40.755. Ona görə də doğru cavab olacaq B bəndi. 6.10-cu testin izahı da belə. İndi isə 6.11-ci testin izahını həyata keçirdik. Buyurur ki, S, S korporasiyası, S şirkəti, S müəssisəsi və s. 3 cür mal satır. Basic, Super and Luxury. Basic, Super and Luxury. Basic-in, belə deyək, the following information was available at the year end. İlin sonunda, deyir, Basic-dən əlimizdə 6 dənə, Super-dən 9 dənə, Luxury-dən isə 18 dənə qalıbdır. Eləmi? Onların estimated selling price 9 hər birinin. Yəni sata biləcəyimiz qiymət budur. Superin 12, Luxury-nin isə 15, Basic-inki isə 9. The selling and distribution costları isə, yəni expense-ləri isə hər birinin 1, 4 və 5-dir. Gördüyünüz kimi. Belə deyək, bu original cost idi daha doğrusu. Uşaqlar, özür istəyirəm, bu ən birinci original cost. Bu say deyil, bu elə bir ki, hər birinin dəyəridir. Birincinin dəyəri 6-dır, dollardır. Hər bir dənə basic-in dəyəri 6 dollar, bir dənə super-in dəyəri 9 dollar, bir dənə luxury-nin dəyəri 18 dollardır. Say isə ən sonda verilib. Units of inventory. Basic-dən 200 dənə əlimizdə var, super-dən 250 dənə əlimizdə var və luxury-dən isə 150 dənə əlimizdə var. İndi isə biz nə edirik? Götürürük Excel faylda bunları olduğu kimi yazırıq. 6.11-ci testdə Basic, Super, Luxury, Original Costları və s. hər birini qeyd elədik. İndi isə unitləri də qeyd eləmişik burada. Original Costu hesablayırıq. Original Total Costu. Original Total Costu necə hesablayırsınız? Görürsünüz, Original Cost qiymətini vırırsınız saya. 6-nı vırırıq 1200-ə. 200-ə vırırıq, 1200 alırıq. 9-u vırırıq, 250-yə, 2250 alırıq. 18-i vırırıq, 150-yə. Alırıq, nə qədər şalar? 2700. NRV-ni də hesablayırıq. NRV nə qədər verir bizə? NRV, belə deyək, hesablanan zaman estimated selling price-dan expense-i çıxırıq. Məsələn, 9-dan biri çıxırıq basic üçün. 8 alırıq, 8-i vırırıq 200. 1600 verir. Eyni qaydada hesablamaları həyata keçirdirik. Super üçün NRV 2000 və luxury üçün də 1500-dür. Və bu ikisindən lower, yəni daha az olanı seçirik. Məsəl üçün, basic üçün 1200-ü seçdim. Super üçün 2000-i seçdim. Luxury üçün isə 1500-ü seçdim. Və bu üçün topluyuruq. Total closing inventory bizə verir 4700. Ona görə də doğru cavabımız olacaq. Uşaqlar, burada 4700.
B bəndi. Gördüyünüz kimi. İndi isə keçək 6.12-ci testin izahatını həll. 6.12-ci test. 6.12-ci testdə belə deyək, nə istəyir bizdən? FIFO metodu ilə qiymətləndirmə istəyir. Aha. Bayaq biz FIFO metodu ilə qiymətləndirmə həyata keçirmişdik. Bayaq ki, təcrübəyə əsaslansaq, bu misalı həll etmək az vaxtımızı alacaq. İzahatı az vaxtımızı alacaq və keçək indi onun Excel fayldakı izahına. 6.12-ci test. Gördüyünüz kimi. Buyurur ki, 1 fevral tarixində əlimizdə 50 dənə unit var. Hər birinin də kostu, hər birinin kostu 40-dır. Qeyd edirəm burada 50, hər birinin kostu 40, total 2000 verir bizə. Ayın 7-sində 100 dənə unit aldıq, hər birinin kostu 45. 100, 45-dən verir 4500. Sonra isə ayın 14-də 80 dənə uniti satmışıq. Əla, görsünüz satış qiyməti və s. haqqında heç bir artıq informasiya verməyib. 80-ni satmışıq. Əgər 80-ni satmışıqsa, əlbəttə birinci növbədə belə deyim, inventorini azaldanda, əlimizdə olan inventorini azaldanda. Ən birincidən azaldacağıq, 50-dən azaldacağıq. Əlimizdə qalacaq 30. 30-u da bu 100-dən azaldacağıq. Əlimizdə qalacaq 70 dənə 45 dollarlıq inventory totalda verir o bizə 3150. Və davam edəyək əməliyyatlara. Satışdan sonra 50 dənə yenə unit almışıq. Birinin dəyəri 50-dən. 50 dənə unit almışıq. Hər birinin dəyəri 50-dən verib 2500 və bundan əlavə də əlimizdə nə qalmışdı? 70 dənə 45 dollarlıq var idi. Yəni hazırki tarixə qədər 21 fevrala qədər əlimizdə olan inventory 21 fevralın sonuna qədər alışdan sonra inventory 3150 və 2500-dür və 60 dənə də buyurur ki, satış həyata keçirdirik. 60 dənə satış həyata keçirdəndə əlbəttə ki, birinci əlimizdə qalan inventory-dən satacağıq. Yəni ən əvvəl aldığımız hansı idi? Ən son aldığımızı saxlayırıq, ən əvvəl aldığımızdan çıxırıq. 70 dənə 45-dən satacağıq və əlimizdə qalacaq 70-dən 60 çıxanda 10, 10 dənə 45-dik inventory və 50 dənə də ən son aldığımız 50 dollarlıq inventory və 10 dənə 45-liyi verəcək 450, 50 dənə də 50-liyi verəcək 2500 və 28 fevral tarixinin sonunda bizim total inventory-miz olacaq 2950. Bu qədər. 6.12-ci testin izahı da belə, cavab C bəndi. İndi isə keçək 6.13-cü test. 6.13-cü test, gördüyünüz kimi nəzəri testdir. Gəlin bu testin izahını həyata keçirdək. 2 nömrəli standart buyurur ki, defines the items that may be included in computing the cost of an inventory. Uzun sözün qısası burada buyurur ki, 2 nömrəli standarta əsasən, belə deyək, istehsal müəssisəsinin istehsal elədiyi məhsulların maya dəyərinə bəzi kostlar daxil edilir. Onlar da 2 nömrəli standart tərəfindən müəyyən edilir. Bunu vurğuluyur. Və burada da istəyir ki, bizdən which of the following lists verilən siyahılardan hansı, yəni A bəndinin siyahısı, B bəndinin siyahısı nəzərdə tutur. Məsələn, A bəndinin siyahısı deyək. Verilən siyahılardan hansı consists ehtiva edir yalnız və yalnız itemları, hansı ki, həmin itemlar inventory-nin kostuna daxil edilə bilər. 2 nömrəli standarta əsasən. İndi gəlin baxaq A bəndinə. Supervisor's wage. Bu ola bilər. Əgər supervisor faktorunun supervisor edirsə, daxil edilə bilər. Yəni deməyin ki, bu administrativ xərcdir və s. Belə fikirləşməyin. Əgər supervisor faktorunun supervisor edirsə, daxil edilə bilər. Yəni biz onu dəqiq deyə bilmərik. Carriage inwards daxil edilə bilər. Carriage outwards isə xeyr. Carriage outwards bizim müştəriyə çatdırmaq üçün çəkdiyimiz xərclərdir, daşıma xərcləridir. Hansı ki, onlar expense olaraq SPL hesabatında silinir. B bəndinə baxaq. Raw materials düzdür. Carriage inwards düzdür. Cost of storage of finished goods səhvdir. Niyə görə? Çünki istehsalı bitmiş malların ambar xərcləri məhsulun maya dəyərinə daxil edilmir. Ancaq istehsal prosesində olan məhsulların isə maya dəyəri, belə deyək, istehsal prosesində olan məhsulların isə ambar xərcləri həmin məhsulun maya dəyərinə daxil edilir. Yəni bu distinction-a da fikir verin. C bəndindən baxaq. Plant depreciation daxil edilir. Zavodun amortizasiyası, carriage inwards daxil edilir. Raw materials daxil edilir. Supervisor's wage ola bilər. Yəni C bəndi cavabımız ola bilər. Əgər digər variantlar hamısı səhvdirsə.
D bəndinə baxaq. Carriage outwards səhvdir. Ona görə də cavabımız olacaq C bəndi uşaqlar. Doğru cavabımız oldu. Burada C bəndi. Qoy yaşılını çərəliyim onu. Ürəyim rahat olsun. Doğru cavabımız oldu 6.13-də C bəndi. İndi isə keçək 6.14-cü testin izahına. The closing inventory of X amounter bu qədər. Əla, yenə NRB məsələsidir. Ancaq burada excluding sözünə fikir verin. Digər, bundan əvvəl elədiyimiz NRB məsələlərindən fərqi burada excluding məsələsinin olmalıdır. Yəni, aşağıda verilən itemların heç biri bu inventory-nin tərkibinə daxil deyil. Onda biz neyin əməliyik? Onda biz, belə deyək, götürüb həmin o inventory-ləri bu inventorlar NRV'si olsa da olmasa da fərqi yoxdur. NRV'si varsa NRV ilə, NRV'si yoxdursa elə kostu ilə 116.400'ün üstünə gəlməliyik. 6.14-ü Excel faylda açaq. Birinci item, ikinci item. Birinci item, ikinci item, birinci, ikinci. Burada isə həmin o birinci item budur, ikinci item budur. Gördüyünüz kimi. Birinci itema baxaq. Buyurur ki, 400 dənə item var. Hansı ki, hər birinin kostu 4 dollardır. 400 dənə item, hər birinin kostu 400 dollar. Total kostu 1600 verəcək. Əla. All were sold after reporting period 3 dollar. Hər biri 3 dollara satılacaq. After the reporting period. Əla. Selling expenses 200. 3 dollar actual selling price per unitdir. Actual selling price total 1200 verir onda bizə. 403-ə vuranda verir 1200. Və selling expenses də total olaraq verilibdir 200. Yəni bir unitə görə deyil o. Total selling expensesdir bu. For the batch deyəndə, yəni cəmi xərclər nəzərdə tutulur. Cəmi xərclər deməkdir. Və 200-dür və bizim inventorimizin NRV-si bizə verir 1000. Bunlardan hansı daha kiçikdir? 1000 gördüyünüz kimi. Ona görə də mən nə edəcəm? 116.400-ün üstünə 1000-i gələcəm. Nəinki 1600-ü. Keçək ikinci itemə baxaq. İkinci itemdə 200 dənə bizim unitimiz var. 200 dənə unitimiz var. Which had cost 30. Hər birinin dəyəri də 30 dollardır. Cəmi total cost bizə verəcək onda 6000. Və belə deyək, rectification work after the statement of financial position amounted to 1200. Yəni, bərpa işləri də 1200-dür. Əla. Ancaq eyni zamanda da deyir ki, selling expenses-lər 300-dür. Onda belə çıxır ki, bizim həm selling expenses-lərimiz, həm də rectification işlərimizi, bərpa işlərimizi nəzərə alsaq, 1500 total xərcimiz var. Və after which they were sold for 35 dollar. Hansı ki, bunlar 35 dollara da satılacaq hər biri. Onda actual selling price hər bir unit üçün 35 dollar. Total selling, actual selling price isə 7000 dollar verəcək. Onda mən 7000 dollardan 1500 dollara çıxsam, 5500 NRV almış oluram. Yenə də gördüyünüz kimi NRV məbləği total kostdan kiçikdir. Ona görə mən ikinci itemi də 116.400-ün üstünə NRV məbləği ilə gəlirəm. 5500 ilə. Və 116.400-ün üstünə birinci itemin NRV məbləği 1000 və ikinci itemin NRV məbləği 5500-ü gələndə correct closing inventory-miz bizə verir 122.900. Cavabımız olur burada C bəndi. İndi isə keçək 6.15-ci testin izahına. Əla. Gördüyünüz kimi əksəriyyəti təkrar-təkrar testlərdir. Sadəcə olaraq hansı detallar artırılır, azaldılır, əlavə edilir və s. Ancaq hamısı eyni məntiqlə həll oluna biləcək misallardır. Gəlin, 6.15-ci testin izahını həyata keçirdik. 6.15-ci testdə buyurur ki, inventory value for the financial statements, əla, 2014 was based on inventory. Bildiniz də hansı tip misallardandır. Bundan əvvəl bu tip misaldan biz 4 dənə həll eləmişik, haradasa. Gəlin, birbaşa Excel fayla keçək ona görə də. Baxaq. 31 dekabr 2014. 31 dekabr. 31 dekabr 2014 və 4 yanvar. 4 yanvar. İndi 31 dekabr 2014-dəki inventory əsaslanır 4 yanvardakı inventory-yə. Və bu iki tarix arasında da hadisələr baş verib. İndi biz nə etməliyik? Aradakı hadisələri nəzərə alaraq 4 yanvardakı inventoridən qayıtmalıyıq 31 dekabrdakı inventoriyə. Düzgün inventorini tapmalıyıq.
Gəlin indi baxaq bir-bir bütün verilənlərə, bu iki tarix arasında baş verən bütün hadisələrə bir-bir baxaq. Purchases of goods 8600. Əla. Inventorimiz hə bu iki tarix arasında 8600 purchase-lərə görə artıbdır. Ona görə bunu müsbət olaraq burada qeyd edirəm. Bundan əlavə sales of goods profit margin on sales 30%. Yəni satışlar 14000 olubdur. Deməli anbardan nə qədər mal çıxıbdır? Bu 14000-in 70% qədər 30% profitə çıxsaq 70% satışın maya dəyəri qalır. Ona görə də bu 14000-in 70%-ni tapıram və o mənə verir nə? O mənə verir 9800 gördüyünüz kimi. Ondan sonra 700-də goods returned by to supplier. 700-də biz elə bil ki, purchase returns eləmişik. Purchases return eləmişik. Və 700 məhsulda, 700 dollar kost olan məhsulda anbardan çıxıbdır. Və X üstə gəl 8600 çıx, 700 çıx, 9800. Əgər verirsə 836-200, onda X bərabər olacaq 838-100. Bu hesablamanı özünüzdə vərəqdə, kağızda həyata keçirdə bilərsiniz. Və cavabımız olacaq 838100. Cavabımız burada oldu. A bəndi. 6.16-cı sual. Əla. Bu biraz belə deyə, fərqli tipdə bir sualdır. Ona görə də bunu misalı həll eləmək və detallarına qədər incələmək vacibdir. 6.16-cı testdə buyurur ki, company has decided to switch from using FIFO method of inventory valuation using average cost of method. Qısası, şirkət FIFO metodundan AFCO metoduna keçib. Əla. İndi belə deyək, bu veriləndəri gəlin biz cədvəl formasına salaq. Tamam mı? Yəni, hamısı bir period ərzində baş verən hadisələrdir. İndi first accounting period, əla elə biz first accounting periodundan da söhbət edəcəyik axıra kimi. Başqa bir period yoxdur. Və changes made opening inventory valued by the FIFO method 53200. Qısası, opening inventory gördüyünüz kimi, hansı ki FIFO metodu ilə qiymətləndirilibdir. Burada gördüyünüz kimi 53200 idi FIFO metodu ilə. Əla. Yazdıq onu yerinə. Ondan sonra closing inventory AFCO metodu ilə 59800 qiymətləndirilibdir. AFCO metodu ilə isə 59800 qiymətləndirilib closing inventory. Əla. Total purchases and during the period were 136500. Total purchases-lər 136500 fərqi yoxdur AFCO FIFO. Yəni ikisi üçün də eyni qəbul eləyəcəyik bunu. 136500 136500. Ondan sonra using the continuous AFCO method opening inventory would have been valued at 56200. Əgər AFCO metodundan istifadə eləsəydi, onda opening inventory 56200 olardı. Əla. Onu da yerinə yazaq. 56200. İndi isə buyurur ki, what is the cost of materials that should be included in the statement of profit or loss for the period? Əla. Əgər biz AFCO metodunun hesablamanı həyata keçirdiriksə, onda gerək closing inventory-ni də AFCO metoduna əsasən həyata keçirib qiymətləndirək. Closing inventory-də bizə AFCO metodunun qiymətlərindən doğan cost of sales verməlidir. Belə deyək, closing inventory. Daha doğrusu cost of sales isə, cost of sales isə bizə AFCO metodunun qiymətlərindən doğan cost of sales verməlidir. Nə istəyir burada bizdən? What is the cost of materials should be included in the statement of profit or loss. SPL hesabatındakı cost of sales istəyir bizdən uşaqlar. O da verir 132900 gördüyünüz kimi. 132900 oldu cavabımız B bəndi. İndi isə keçək 6.17-ci testin izahına. Əla. Nəzəri sualdır. Bir-bir bütün itemları oxuyaq, dəqiqləşdirib cavab verməyə çalışaq. Which one of the following statements about the use of a continuous inventory system is incorrect? Yəni continuous inventory system. Bir də periodic inventory system var. Yadınızdadırsa, əgər kitab oxumusunuzsa və yaxud dərsə qulaq asmışsınızsa. Continuous inventory system, continuous inventory system buyurur ki, mənə deyək, nə buyurduğunu test variantların üstündən keçə-keçə mən sizə izah eləyəcəm. Nazlara toxunacaq. A bəndinə baxaq. In a retail organization, yəni pərakəndə satış müəssisəsi üçün, təşkilatı üçün, a continuous inventory system can be used to keep track of the quantity of each stock item available in its distribution centers. Buyurur ki, pərakəndə satış müəssisəsi üçün,
Continuous Inventory System belə bir imkan verir və özür istifadə edilə bilər ki, hər bir müəssisəyə, hansı ki onlar bizim müştərilərimizdir, göndərdiyimiz məhsullar var, mallar var, onların izinə düşə bilək. Yəni, onların izini saxlaya bilək. Bəli, Continuous Inventory System bizə bu imkanı yaradır. Çünki Continuous Inventory System çox titiz bir sistemdir, çox dəqiq bir sistemdir. Çünki ambara gələn və ambardan çıxan hər bir məhsulun tarixini və hər bir məhsulun nömrəsini belə qeyd edirsiniz. Yəni, hər bir məhsulu da gündəlik olaraq ambara daxil olan kimi sayırsınız. Və ambardan çıxan kimi də başlayırsınız saymağa. Yəni, ona görə çox titizdir. Ona görə bu imkanı sizə verir o. Bu və bundan əlavə çox imkan verir sizə. B bəndinə baxaq. Under continuous inventory, the cost of each receipt of inventory and the cost of each issue from inventory is recorded individually. Əla buyurur ki, continuous inventory altında cost of each receipt hər bir qəbul olan malın belə deyək, hər bir qəbulun və hər bir ambardan çıxmanın belə deyim, rekordu fərdi olaraq aparılır, həyata keçirilir. Bayaq dediyim şeydir, burada da təsdiq eləyir. C bəndinə baxaq. Continuous inventory system removes the need for periodic physical inventory counts. Bu yanlış bir fikirdir. Buyurur ki, burada continuous inventory system periodik saymanı, yəni elə bil ki, dövrün sonunda gəlmişsən ambardakı malların saymağa, deyir, əgər continuous-dan istifadə edirsənsə, periodik, hər gün sayırsansa malları, ambardakı malları da ayın sonunda niyə sayırsan? Hər gün sayılırsa bu mallar. Bu yanlış bir fikirdir. Biz istəsək, belə deyim, ambardakı mallarımızı hər gün sayırıq. İstəsək, hər periodun sonunda da gedib ambardakı mallarımızı sayıb bilərik. Yəni, bu bizim şəxsi istəyimizə bağlıdır. Burada heç kəndiniz inventory sistem periodik physical inventory count-u remove eləmir. Yəni, inkar eləmir bunu. Bu yanlış bir fikirdir. Məntiqli gələ bilərsə, əsaslı gələ bilər ki, bəs eləyir də yəni. Həqiqətən də adama biraz məntiqli gəlir də. İstər istəməz, hər gün sayırsansa, ayın sonunda saymağa nə ehtiyacı var. Ancaq remove eləmir. Çünki istəsək, geyib ayın sonunda da saya bilərik inventory. D bəndinə baxaq. Deməli, bizim yanlış cavabımız oldu C bəndi. D bəndinə baxaq, görək D bəndi niyə düzgündür. Both the FIFO and average cost methods of pricing inventory may be used within a continuous inventory system. Yəqin ki, başa düşdünüz niyə düzgün olduğunu. Buyurur ki, hər biri, yəni FIFO və AFCO metodunun hər biri inventory-ni value edilən zaman bu metodların hər biri istifadə edilə bilər. İndi isə keçək 6.18-ci testin izahına. 6.18-ci testdə buyurur ki, AFCO metodu ilə inventory-nin qiymətləndirilməsini həyata keçirin. Gəlin 6.18-ci testin izahını həyata keçirdək. Mart ayının 1-i. 50 dənə əlimizdə unit var. Hər birinin kostu da 40-dır. Gördüyünüz kimi. Qeyd edirəm, 50 dənə mart ayının 1-ində 50 dənə inventorim var, unitim var. Hər birinin kostu 40-dır. Total price nə qədər verir? 2. Sonra alış olur 50 dənə. Hər birinin qiyməti 50. Əla. Qeyd edirəm və yadınızda çıxardım. Ambara mal daxil olan kimi, əgər AFCO metodundan istifadə edirsinizsə, avtomatik qalıq çıxartmalısınız. Və qalığı da nə formada çıxardırsınız? Baxın bu formada. 50-50. Neçə dənə unitim var? 100 dənə unitim var. Bu 50 dənə inventorinin total price-i 2000 idi. Bu 50 dənə inventorinin total price-i 2500 idi. Bu ikisini toplayıram, qeyd edirəm burada. Və 4500 alıram. 4500 isə total unitin sayına bölürəm və average qiymət çıxardıram. Gördüyünüz kimi, bax, burada da bu hesablamanı görə bilərsiniz Excel faylda. 4500-ü, yəni bu xananı götürüb bu xanaya bölüb, bu xanadakı qiyməti almışam. Sonra isə satış olubdur, gördüyünüz kimi, ayın 31-i, 60 dənə unit satılıbdır, heç bir şey. Satış olanda isə, belə deyək, AFCO metodunda satış çox sadədir, FIFO metodunda isə biraz mürəkkəbdir, çünki FIFO metodunda satışdan sonra qalıq çıxardırıq. AFCO metodunda isə alışdan sonra mütləq şəkildə qalıq çıxardırıq. Eyni zamanda da belə deyim, satışdan sonra qalıq çıxardırıq, ancaq satışdan sonra çıxan qalıq çox sadədir. Necə? İndi sizə göstərim. 100 dənə inventorim var idi, hər birinin qiyməti 45 idi, 60-ını satdım, əlimdə 40 dənə inventori qaldı, hər birinin qiyməti yenə 45-dir. 40-ı vırıram, 45-i alıram 1800, əlimdə qalır 28 fevral tarixində 1800 dollar dəyərində closing inventory. Cavabım oldu nə? Cavabım oldu uşaqlar. B bəndi burada. İndi isə keçək 6.19-cu testin izahını həyata keçirdək. 6.19-cu testdə isə diqqətlə fikir verin, sizdən nə tələb edir? Periodic weighted average cost
Yani AFKO metodu ancak periyodik AFKO metodu tələb edir bizdən. Periyodik AFKO metodunu bilirsiniz necə edirik? Götürür bir periyod ərzində olan bütün alışları bir qruplaşdırırıq. Bütün satışları isə bir qruplaşdırırıq. Necə? İndi mən Excel faylda sizə göstərmişəm onu. Bax gördüyünüz kimi mən burada bütün alışları bold olaraq, yəni alışlar olaraq qruplaşdırmışam. Bütün satışları isə sol olaraq qruplaşdırmışam. İndi alışlar burada gördüyünüz kimi 10 dənə 10 unit almışam 300-dən. Qeyd eləmişəm burada. Yanvarın 1-də inventorimiz 0 idi. Gördüyünüz kimi opening inventory nil. Alışımız fevralın 1-i 10 dənə olubdur 300-dən. Ondan sonra 12 dənə olubdur fevralın 11-i 250-dən. Fevralın 11-i 12 dənə 250-dən. Və 1 avqust olubdur 6 dənə 200-dən. 1 avqust 6 dənə 200-dən. Deməli mənim total unitim neçə dənə oldu? Total unitim oldu 10, 12, 6. Verdi 28. Və bunların belə deyim, orta qiymətini belə çıxardacağım. 10-u vuracağım 300-ə 3000, 12-ni vuracağım 250-yə 3000, 6-ni vuracağım 200-ə 1200. Bu üçünü toplayacağım, alacağım 7200. Elə kumulyativ AFKO metodunda olduğu kimi 7200-ü böləcəm total unitlərə və alacağım average qiymət 257.14. Bundan əlavə isə satışlara fikir verək, period ərzində olan satışlara. Satışlar olubdur burada. Və deməli, satışlarımıza fikir veririk uşaqlar. Satışlarımız 1 aprel tarixində fikir verirsinizsə 8 unit 400 satış qiyməti bu mənə maraqlı deyil. Çünki mən mənfəət və yaxud satış qiyməti tapmıram burada. Inventory-ni value edirəm, cost-u value edirəmsə mən satış qiyməti maraqlı deyil. 8 unit satılıbdır. Digər tərəfdən isə 6 dənə unit satılıbdır period ərzində. Əla. Neçə dənə unit ambardan çıxıbdır? 20 dənə. İndi nə edirik? Bundan sonrası lap sadədir. 28 dənə unitimiz var idi. 20-sini satmışıq. Əlimizdə qalıb 8 dənə unit. Və əvvəli qiymət neçə idi? 257.14. Elə həmin qiymətlə də hesablayırıq. 8-i vururuq 257.14 alırıq. 2057.14. Bu da bizə verir total closing inventory-ni. 28 fevral deməzdim. Burada tarix hansıydı? Periyodun sonu da belə deyək. Periyodun sonu. Olsun 1 dekabr. 1 dekabr. Bu belə. Oldu cavabımız burada. 2057.14. İndi təxminən bu cavaba yaxın bir cavab alacaqsınız uşaqlar. İndi bizim inventory dərsinin testləri bitdi. Əgər belə deyək, testlərin izahı xoşunuza gəldisə, izah eləmək tərzim xoşunuza gəldisə, əgər oxuyub bir şeylər başa düşdünüzsə, belə deyək, videonu bəyəndinizsə, o zaman dostlarınızla paylaşın. Qoy onlar da maariflənsinlər, pulsuz video dərslərdir, istifadə eləsinlər. Və belə deyək, əgər videonu həqiqətən bəyəndinizsə, heç bir məcburiyyət yoxdur. Əgər həqiqətən bu cür videonun ardından gəlməyini, yayılmağını istəyirsinizsə, bunun tərəfdarısınızsa, o zaman videonu bəyənin, paylaşın, subscribe olun. Əgər hansı fikirləriniz varsa, o zaman videonun altındakı şərh bölməsindən qeyd edə bilərsiniz. Heç bir problem yoxdur, açıq fikirli olun. Əgər hansısa bir nöqsan görürsünüzsə, nələrdəsə düzəliş etməyimi istəyirsinizsə və s. O zaman belə deyək, aşağıda, sağda gördüyünüz kimi mail ünvanı da qeyd eləmişik, belə deyək, nömrə də qeyd eləmişik. Yəni, istəsəz WhatsApp-dan da yaza bilərsiniz, istəsəz mail ünvanında laf ürək dolusu bir mail də yaza bilərsiniz, sizə necə xoşdursa. Yəni, hər hansı bir dəyişiklik eləməyimizi istəyirsinizsə və s. O zaman müraciət edə bilərsiniz, heç bir problem yoxdur. Yəni, hər zaman belə deyək, qapımız sizin üzünüzə açıqdır. Uşaqlar, bu qədər. İnşallah sizi növbəti dərslərdə görmək ümidi ilə. Əgər videonun bu hissəsinə qədər, sonuna qədər gəlib çatdısa, sizə həqiqətən halaldı. Sizi təbrik edirəm. Ümid edirəm, növbəti videolarda da belə dişinizi sıxıb videonun sonuna qədər izahatlara qulaq asa biləcəksiniz. Növbəti video dərslərdə sizinlə görüşmək ümidi ilə uşaqlar. Hələlik, özünüzə yaxşı baxın, özünüzdən muğayət olun. Sağ olun.